Məşəlin növbəti dayanacağı Azərbaycanın dilbər güşəsi olan Gədəbəy rayonu olub. Rayonun minlərlə sakini əvvəlcədən nəzərdə tutulmuş Məşəl marşrutu boyunca düzülərək Məşəlin yürüşünü müşahidə ediblər. Digər rayonlarda olduğu kimi Gədəbəydə də 10 idmançı Məşəli estafetlə bir-birinə ötürərək ənənəni davam etdiriblər. 1-ci Avropa oyunlarının Məşəlinin bu diyara gəlişi yerli əhalinin hədsiz sevincinə səbəb olub. Burada əsl bayram əhval-ruhiyyəsi yaşanıb. 3000 metrlik məsafəni qət edərək Məşəli səhniyə həm yerlilərinin alqış sədaları ilə sonuncu yürüşçü Məşəldər Vurğun Süleymanov gətirib. 1-ci Avropa oyunlarının Məşəli ilə yandırılan çıraq isə mərasim iştirakçılarının alqışları ilə rayon ictimaiyyətinə təqdim edilib. Çıraq 1-ci Avropa oyunları başa çatana dək Heydər Əliyev mərkəzində saxlanılacaq. Şəmsdan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.